Azərbaycan Respublikasında səfərdə olan Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov mayın 11-də Şəhidlər Xiyabanına gələrək ölkəmizin azadlığı, suverenliyi və ərazi bütövlüyü uğrunda mübarizədə canlarından keçmiş qəhrəman vətən övladlarının xatirəsini ehtiramla anıb. Daha sonra Rusiya Xarici İşlər Naziri Əbədi Məşəl abidəsinin önünə əkili qoyub. Qeyd edək ki, Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Azərbaycanlı həmkarı Ceyhun Bayramovla görüşdən sonra mətbuat konferansı keçirib. Açıqlamada bir sıra məsələlərə toxunan Lavrov 10 noyabr razılaşması haqqında bunları deyib. Əldə olunmuş razılaşmanın tam şəkildə həyata keçirilməsi bölgədəki vəziyyətin normallaşdırılmasında açar rolunu oynayır. Bu razılaşmalar hərbi əməliyyatların bərpasının qarşısının alınması, iqtisadi və rabitə əlaqələrinin açılması üçün bütün mexanizmləri təmin edir. Rusiya sülh məramlı kontingentinə göstərdiyi dəstəyə görə Azərbaycan tərəfinə minnətdarıq. Konkret planlar hazırlayan üç tərəfli işçi qrup əldə olunmuş razılaşmaların həyata keçirilməsinə mühim töhfə verir deyə Lavrov əlavə edib.